1. Ordu Korpus komandiri Hikmet Həsənov vəzifəsindən azad edilib. Ancaq buna baxmayaraq ona yeni bir vəzifə veriblər. Ali Hərbi Məktəbin rəisinin mavini. Bəli, Hərbi Məktəbin rəisi isə General Leytinant Heydər Piriyevdir. Hikmət Həsənov da onun mavini olub. Hikmət Həsənov kimdir? Hikmət Həsənov Bahar Muradovanın qohumudur. Və Bahar Muradova bilirsiniz ki, Milli Məclisdə vitsa spiker olub. Və Bahar Muradovanın böyük əməyi olub Hikmət Həsənov general rütbəsini alması üçün. Hikmət Həsənov Tərtər işliyində həqiqətən də acımasız ölümlərə məhz Hikmət Həsənovun qolu, yəni imzası var. Bu insan hər bir zabitimizin, hər bir əskərimizin işgəncə görməsində bilavasitə iştirak edir. Bu adam Azərbaycan xalqına nifrət edir. Bu insan Azərbaycan hərbisinə, Azərbaycan hərbi formasına nifrət edir. Bu insan korrupsiyonerdir, rüşvətxordur. Bu insan əskərlərin pulları hesabına, valideynlərin pullarının hesabına özünə dəbdəbəli həyat qurub. Bu insan Azərbaycan xalqını sevmir, bunu başa düşün. Və İlham Əliyev şəxsən Hikmət Həsənovu vəzifəsindən azad eləyib və yeni bir vəzifə verib buna. Bu adam xaindir. Bu adam Tərtər işi ilə bağlı məsuliyyət daşımalıdır. Hərbi tribunalda. Nəyə görə bu adama yenidən vəzifə verirsiniz? Nəyə görə bu insanı həbs eləmirsiniz? Törətdiyi cinayət əməllərinə görə bu insan sorğu sual olunmur. Nəyə görə bunu bu qədər milyonlarla pulu olan Hikmət Həsənovu sorğuya çəkmirsiniz ki, bu pullar sənə hardandı? Hardan qazanmışsan bu pulları? Hə? Sən 1. Ordu Korpusunda məgər rüşvətxorluğu yaratmamışdın mı? Sən məgər Azərbaycan hərbisində 1. Korpusunda rütbələri pulla satmırdın mı? Əskərləri uvalnitini verərək pul alıb cibinə qoymurdun mu? Hikmət Həsənov, nədir bu Azərbaycana nifrətiniz? Hardan da Azərbaycan əskərinə nifrətiniz sizi? Bunun səbəblərini baş prokuror ya da deməli, hərbi prokuror niyə araşdırmır? Niyə xalqa, ictimaiyyətə təqdim eləmirsiniz ki, bu xain necə vəzifə tuta bilər yenidən? Bilirsiniz niyə? Çünki hamınız zəncirvari bir-birinizə bağlısınız. Hamınız eyni bezin qırağısınız. Başda İlham Əliyev, Mehriban Əliyevə olmaqla. Bunu yaddan çıxartmayın. Gün gələcək, cavab verəcəksiniz.